Bu dəfə mətbəx stullarının təmizlənməsi videosunda qarşınızdayım. Bu mənim üçün asan üsuldur. Fabrikin belə bir məhsulunu istifadə edəcəm. Qeyd edim ki, bu həm divan üçün, həm döşəklər üçün, həm stulların üzəri üçün, həm xalçalar üçün istifadəyə yararlıdır. Gördüyünüz kimi suya biraz əlavə edirəm və dəsmalı üzərinə köpüklənən qədər yoram içində sıxıram və başlayıram stulların üzərini sürtməyə. Ağ və krem rəngləri, ümumiyyətlə açıq rəngləri saxlamaq çətindir. Kim deyirsə ki, toz ləkə bildirmir, əksinə bu rəng daha çox diqqətə, təmizliyə ehtiyacı olan rənglərdir. Ona görə mən də 2 həftədən bir bu prosesi görməyə çalışıram. Çünki bunu tez-tez etməsəm, o ləkələr, o tozlar daha da dərinləşə bilər. Mən həqiqətən bu vasitədən çox razı qaldım, ara-sıra istifadə edirəm, istədim sizlə də paylaşım. Həqiqətən mükəmməl məhsuldur, məsləhət görərdim ki, siz də istifadə edəsiniz. Bu bir reklam deyil, sadəcə özüm istifadə edib, xeyrini gördüyüm üçün sizlərə də məsləhət görürüm.